Salam dəyərli dostlar, bugün çox maraqlı bir videoyla qarşınızdayam. Özü də uzun aradan sonra sizə əlimdə gördüyünüz kimi BMW-ni təqdim edəcəm. Azərbaycanın ən yaxşı X6 modellərindən birini sizə təqdim edəcəm. Bəli, başlayaq maşının çöl görünüşünə baxaq. Sonra isə içini sizə təqdim edəcəm. Gördüyünüz kimi faralar əlavə yığılmalarla yığılıb. İçində əlavə yığılma işıqlar əlavə olunub. Və embleması yeni model emblemi ilə əvəz edilib gördüyünüz kimi. Və çöl şüşəsi, nə deyirlər buna? Ondan, bəli. Və keçək isə bura. Gördüyünüz kimi disklər qaraldılıb, dəyişdirilib, yəni rənglətdirilib. 3 dəfə dalbadal rənglətdirilib. Yəni moşlu bir rəng vurulub. Emblema həmçinin burada olduğu kimi burada da dəyişdirilib. Naklatka və aporilər dəyişdirilib və avtomatik bu maşında təkərlərin havasının nizamlayıcı var. Birbaşa maşında hansısa hava, hansısa təkərdə hava az olarsa avtomatik maşın onun o təkəri havası nizamlayır. Bəli, keçək arxa şüşələrdə də biraz dəyişikliklər var, gördüyünüz kimi. Qarasıdırlar sənə. Sənə qarasıdırlar. Abi biraz yavaş da, bir toydur, alo. Nə olur? Gördüyünüz kimi arxa şüşələr dəyişdirilib. Əlbəttə ki, embleması da Zavaskoydu. Avtomatik putla açılan bağaj və bağajın genişliyini də sizə təqdim edeyim. Bağaj həqiqətən də çox genişdir. Hətta burada 2 nəfər də belə ayağı əyləşə bilər və 300 kilo bağajın çəki tutumu var. Və burada əlbəttə ki, altda zapaska əlavə lazım olan haçar uçar var. Bunun altında, buradan qaldırsaq, onun altındadır. Onu artıq bilirsiniz və bir knopka ilə avtomatik özü düşür. Və qeyd etmək istəyirəm ki, maşının 90 dərəcə kamera sistemi var, yəni yeni modellərdə olduğu kimi 90 dərəcə kamera çəkilişi mövcuddur. Sonra isə motora keçək. Keçək motoru da təqdim edeyim sizə. Əsas nədir? Motordur. Motoru təqdim eləmək lazımdır. Motorun təqdim edirəm. Motor kapot da həmçinin görünüş kimi avtomatik hava ilə qalxandır. Və motor 3 motordur. Bilirsiniz ki, bu maşınların 4-4 motorları da var. Amma 3 motor daha dözümlü bilinir. Hər kəs bilir ki, 3 motor daha dözümlüdür. Yanacağı benzindir və turbodur. 2 turbodur. Əlavə motora güc verir. Gördünüz ki, motor da yaxşı vəziyyətdədir. Burada qutaraq keçək. Və bu arada qeyd etmək istəyirəm ki, dostlar, bu dəqiqəyə kimi izləyirsiniz, çoxdan da videolar atmıram. Bu dəqiqəyə kimi izləyirsinizsə, bir dənə like-ınızı alaram. Aşağıdan like atın və gözəl kommentlərinizi bildirin. BMW, Kia yoxsa Mercedes? Hansını bəyənirsinizsə, kommentlərdə onda yazın. İndi keçək maşının içinə, dostlar. Və burada bir dənə detalları, kameraları göstərim. 90 dərəcə qeyd etmişdim ki, kameraları var. Bax, biri buradadır. Və radarları görürsünüz yəqin ki, maşına yaxın maşın olanda avtomatik siqnalizasiya işə düşür. Maşının içində sizə bildirir ki, yaxın məsafədən maşın gedir və siz artıq bunu agah olursunuz və tez rolu düzəldirsiniz. Bəli. Gördüyünüz kimi burada da qapılarda və kitdə karbondan yığılma əl işləri var. Baxın, yəqin ki, buradan da göstərəcəm sizə karbondan yığılma əl işləri, karbon əl işləri var burada. Və orada da həmçinin şitin qarşısında da. Və monitor da orijinal BMW məxsus, yeni model BMW məxsus monitordur. Əlavələr də olub maşında, onları da qeyd edeyim. Gördüyünüz kimi şiti bir daha göstərim sizə. Şit çox həqiqətən də çox belə göz oxşayandır. Və küləyin səsi də var, bunu küləyi bir dənə ləğv eləyək. Şit həmçinin kondisioner, çox sürətli kondisioneri var, tez. Bir zamanda içərinin hava-havasını dəyişir. Və haçar da köhnə modellərdəki kimidir. Təəssüflər olsun ki, bunu belə qalıb. Sadəcə haçarınızı takırsınız. Buradan artıq hot deyirsiniz da, yəni bilirsiniz. Bəli, burada şiddə əlavə dəyişikliklər də olub. Gördüyünüz kimi işıqlandırma dəyişdirilib. Və burada da
monitoru, birbaşa kontrol cihazı var. Həmçinin, bunu da qeyd edim, şişti də göstərim. Burada sənədləri qoymaq üçün və həmçinin DVD yaddaşı var. Avtomatik maşında hər hansı bir hərəkət olarsa avtomatik onu çəkir və istədiyiniz anda həmin səslərə qulaq asa bilirsiniz. Avtomatik skorusudur, artıq bunu deməyə ehtiyac yoxdur. Ruçnoyi, əldədir ruçnoyi. Monitoru YouTube və WhatsApp avtomatik hər bir şeyə bağlaya bilirsiniz. İnterneti sadəcə kifayət edir ki, açasınız. Burada maşın saxlamaq olmaz. 20 manat cərimə gəldi. 20 manat siftələdik. Sağ ol, qardaş. Həzə sulandı. Dayanma da burada, qardaş. Orada adam dayanar. Öz içindəyəm axı. Mən nətər o cərməliyir? Sizə sənədə yazılır. Kamera düşür də, götürür. Çox dayandım da orada. Original dəri salon. Gördüyünüz kimi. Və oturacaqlar isitmə. Avtomatik rahatlıq verir, yəni sürücüyə və sərnişinə. Oturacaqlar yandan beli qucaqlayır dostlar. Yəqin ki görürsüz. Beli qucaqladığına görə istər-istəməz onurğa sümüyündə rahatlıq verir və uzun yollarda yormur insanı. Kruşitinin arxasından bir dənə qaz verəndə çəkərsən, gör orada səs eləyir o. Yaxşı? Bir dənə verim qaz. 20 manat yana necə düşdümək? Gördüyünüz kimi luku da həmçinin bütün maşınlarda olduğu kimi avto luku var və sərinlədici və birbaşa açılan luku var. Şüşə, arxa şüşələr, sidenyalar arxada da həmçinin, yəni isitmə, işıqlandırma və qucaqlama arxada da var. Yəni həm sərnişin üçün, həm şofer üçün mükəmməl sidenyalar var. Maşının içindən birbaşa bağajı aça bilirsiniz. Yəni bir bankonovka basırsınız, maşından düşmədən bağajı açıb bağlaya bilirsiniz. Və bu çox gözəl özəllikdir. Gördüyünüz kimi burada güzgülər var. Bu əlbəttə standart bir şeydir, bütün maşınlarda var. Amma buna gözəllik qatan şüşəni avtomatik açanda buradan işıq yanır. Yəni başqa maşınlarda mən görmüşəm ki, burada kulçator kimi var, amma bunda birbaşa şüşəyə əgər baxmaq istəyirsənsə, işıq oradan yanır. Bu da çox gözəl özəllikdir. Çox geniş yan şüşələr var. Maşını yanın tam şəkildə hətta iki maşın belə görmək olur. Keçək indi testə, maşını sürək, biraz da test eləyək, görək necə olur. Və hələ də like atmamısınızsa, like-larınızı gözləyirəm. Və bu arada qeyd etmək istəyirəm ki, parfumlarınızı da bizdən ala bilərsiniz. Buradan nömrələrimiz gələcək. Nömrələrimizə yazıb parfumlarımızı bizdən ala bilərsiniz. Və qeyd etmək istəyirəm ki, parfumları, sifarişlərinizi bu maşından sizə çatdıracağım dostlar. Sadəcə WhatsApp nömrəmizə yazmağınız kifayətdir və UZ satışımızın da nömrəsini sizə buradan təqdim edirəm. 055 218 46 40. UZ-lərinizi, TikTok jetonlarınızı və istənilən oyuna balans vurmaq bizdədir dostlar. Artıq 2 ildir sizlərlə. Bəli, gedək. Bəli, bugünkü videomuz X6-nın təqdimatı oldu. Uzun aradan sonra həqiqətən də kanal mənə çox yadlaşıb və izləyicilər üçün də darıxıram. Həqiqətən də belə videolar üçün sadəcə sizdən like gözləyirəm, çoxlu-çoxlu koment, həvəsləndirici fikirlər gözləyirəm. Həmçinin də maşın sevdalı izləyicilərimiz ki var, hansı maşınları sevirsiniz, onu da komentlərdə yazın. Tüm fikirlərinizə hörmətlə yanaşıram. Özünüzdən müğayət olun, gələn videolarda görüşərik.